Heydər Əliyev hər bir insan üçün nümunədir. Bu, mənəvi dəyərlərə bağlılıq nümunəsidir. Gözəl ailə yaratmaq nümunəsidir. Xalqına vicdanla, məsuliyyətlə xidmət etmək nümunəsidir. Ulu öndərlə bağlı xatirələrini bölüşən hər kəs Azərbaycanın inkişafının ölkəmizdə dövlət quruculuğunun onun adı ilə bağlı olduğunu vurğulayıblar. Bugün görürsünüz ki, yəni nə qədər insan Ulu Öndər Heydər Əliyevin xatirəsini anmağa gəlib. Amma bugün istisna deyil, bilirsiniz ki, ilin hər günü, hər saatı, hər dəqiqəsi burada bu müdrik insanın, bu dahi şəxsiyyətin xatirəsini yada salmağa, onun qarşısında ehtiramla baş əyməyə və minnətdarlıq hissini ifadə etməyə minlərlə insanlar gəlir. Bu da təbiidir, çünki öz xalqını, öz millətini ən yüksək səviyyələrdə təmsil edən və min illərlə müstəqillik arzusunu reallaşdıran, özünün başlıca şah əsəri olan Azərbaycan dövlətini quran, yaradan və onun inkişaf istiqamətlərini müəyyənləşdirən möhkəm bünövrə üzərində Azərbaycan adlı bir evi ucaldan insan hər zaman onu sevənlərin qəlbində yaşayacaq, onun xatirəsi ehtiramla yad olunacaq. Dövlətimizin qurucusu, memarı, ulu öndərimizin bugün yad edirik. Ulu öndərimiz həqiqətən Azərbaycan dövlətinin qurulması, inkişaf etdirilməsi, bugünkü həddə çatdırılmasında onun çox böyük əməyi olubdur. Biz onu həmişə yad edirik. Ulu öndərimiz dövlətimizin banisi, dövlətimizin qurucusudur. O həmişə bizim qəlbimizdə yaşayacaq. Bax, bugünkü Azərbaycana görə, Azərbaycanın bugünkü inkişafına görə biz ulu öndərimizə həmişə minnətdarıq və həmişə də minnətdar olacağıq. Allah ona rəhmət eləsin. Heydər Əliyev çox böyük bir insandır, çox unikal bir insandır, belə deyim ki. Heydər Əliyevdə olan yaddaş, Heydər Əliyevdə olan müdrişlik, uzaqgörənlik və ən başlıcası səbir və cəsarət. Nə qədər həm səbiri idi, həm də ondan da çox cəsarətli bir insandı. Baxın, 1994-95-ci illərdə dövlət çevrilişlərində, hələ Naxçıvanda 1992-ci ildə biz partiya yaradarkən, Naxçıvanda dövlət çevrilişi cəhdlərinin hamısının qarşısını aldı və kişi kimi durdu və Azərbaycan xalqı onu çox sevirdi, ona görə də ətrafında birləşdi və Heydər Əliyev bugün bu dövləti yaratdı. Bu gözəl, müstəqil Azərbaycanı bizə verdi. Böyük cismani olaraq bizim aramızda yoxdur. Amma mən deyərdim ki, Heydər Əliyev yaşayır. Çünki Heydərin ideyaları yaşayır. Heydərin siyasəti yaşayır. Heydər Əliyev təkcə Azərbaycan xalqına, Azərbaycan tarixinə aid olan şəxsiyyət deyil. Heydər Əliyev şəxsiyyəti, siyasətə bağlılıq, bugünün sabahın problemlərini həll etmə modeli hesab edirəm ki, bütün dünya üçün bir nümunədir. İşte təsadüfi deyil, onun həyat təcrübəsi xaricdəki bir çox politoloji mərkəzlər tərəfindən öyrədir. Heydər Əliyev Azərbaycanı regionun inkişaf və stabillik adasına çevirdi. Azərbaycan bugün bir çox dövlətlərin maraqlarını özündə birləşdirən bu maraqları həmin dövlətlər üçün bir uğur nəticəsinə çevirə bildi.